Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Məşhur Sovet ve Azərbaycan rəssamı Profesör Tahir Salahov Almanya'da vəfat edib. Bir yazı reporta istinadən xəbər verir ki, bu barədə onun qızı TASS agentliyinə bildirib. Azərbaycan ve Rusiyanın xalq rəssamı Rusiya Rəssamlıq Akademiyasının vice-prezidenti Avropa Elm ve İncesənət Akademiyasının həqiqi üzvü dövlət mükafatı laureatı Tahir Salahov 1928-ci il noyabrın 29-unda Bakı şəhərində andan olub. Müğənni Rəqsanə İsmayılova imicində dəyişiklik edib. Bir az xəbər verir ki, saçlarını uzadan müğənni sosial media hesabında yeni görüntülərini paylaşıb. Onun paylaşımı izleyicilerin marağına səbəb olub. İzleyicilerin əksəriyyəti Rəqsanənin yeni imicini bəyənməyib.